aksiya bazarı sahəsinə də diqqət yetirdi. Aksiyaların inkişafı artımı uğrunda mübarizə aparır. Hazırda o, maliyyə menedjeridir və öz işində xeyli uğur qazanır. He started a competition for stockbrokers. And right now, he is in money management, and he, so far he has been very successful. Professor Lakhinzadeh is the father of fuzzy logic. He published his first paper in 1965. And it just happens, I have the copy. Professor Lütfizadeh, gayri səlis məntiqin atasıdır. Onun bu sahə ilə əlaqədar ilk elmi məqaləsi 1965-ci ildə çap olunub. Budur, ilk məqaləsinin surəti mənim əlimdədir. Ona diqqətlə baxın. Mən onunla şəxsən 1968-ci ildə Yugoslaviyada səhər yeməyi zamanı tanış olmuşam. O vaxtlar o, qeyri-səlis məntiq barədə danışanda, bu söhbətlərdən mən az şey başa düşürdüm. 26 ildir ki, biz onunla sıx əlaqə saxlayırıq və bugünə kimi böyük dostuq. Tələbə olduğum dövrlərdə onun mühazirələri və kitablarında, məqalələrində öz əksini tapmış elmi baxışları mənə çox böyük təsir göstərib. Mən inan və cəsarətlə deyə bilərəm ki, o mənim müəllimim olub. My student life. I learned from him, from his lectures, from his papers, from his books. Professor Lütfizadənin qeyri-səlis məntiq və qeyri-səlis çoxluqlar nəzəriyyəsi meydana gəldikdən sonra riyaziyyatın özünün də mənzərəsi əsaslı surətdə yeniləşməyə başlamışdır. Daha dəqiq desək, funksiyalar anlayışı, diferensial tənlik anlayışı, inteqral anlayışı, hətta hesab anlayışı tamamilə yeni düşüncə tərzində yaradılmışdır. Beləliklə də qeyri-səlis funksiyalar nəzəriyyəsi, qeyri-səlis diferensial tənliklər nəzəriyyəsi, qeyri-səlis hesab nəzəriyyəsi, qeyri-səlis həndəsə nəzəriyyəsi meydana çıxmışdır. Bununla da yeni riyazi model anlayışı və yeni riyazi dünya görüşü yaranmışdır. Bu model bütün elm sahələrinə, o cümlədən dəqiq və humanitar elm sahələrinə də uğurla tətbiq olunur. Çox güman ki, tədricən qeyri-səlis məntiq və qeyri-səlis çoxluqlar əsasında fəlsəfənin, iqtisadiyyatın, geologiyanın, tibbin, kimyanın, fizikanın və başqa elmlərində yeni qeyri-səlis nəzəriyyəsi yaradılacaqdır. Yes, I believe that that's life basically that. Bəzən həyat yaxşılaşdığı kimi pis olur. Your life improves in some respect. Adətən bir işdən başqa işə keçəndə belə olur. Ola bilsin ki, yeni iş yerində yüksək maaş, şərait mövcuddur. Digər bununla bərabər, sən yeni kollektivdə bəzi şeyləri, məsələn, uyarlı, səmimi münasibəti, xoşuna gələn şəraiti itirəsən. Bir sözlə, bunları sadalamaqla onu demək istəyirəm ki, hər tərəfli yaxşılaşma nisbidir. Özünüzü xoşbəxt hesab edirsinizmi? Xoşbəxtlik haqqında elə belə danışmaq mümkün deyil. O, situasiyadan asılıdır. Ola bilsin ki, bir adamın hər şeyi var və o xoşbəxt görünsün. Amma ondan xoşbəxt olduğunu soruşanda desin ki, xoşbəxt deyil. Əgər məndən soruşsalar ki, xoşbəxtsənmi? Cavab verib deyərdim, yox. Bədbəxtən mi? Yenə yox. Həmişə insanı nə isə xoşbəxt edir. Bəzən hadisələr, bəzən situasiyalar. Ola bilsin ki, kimi isə görəsiz və özünüzü xoşbəxt hiss edəsiz.
və yaxud ürəyinizə yatan nəyisə alıb, xoşbəxtlik hissi keçirəsiniz. Əlbəttə, hər bir adam xoşbəxtliyi müxtəlif cür başa düşür. Bir də görürsən ki, biri yaxşı yatdığına görə, başqa birisi tamam başqa şeyə görə özünü xoşbəxtlik zirvəsində hiss edir. Mən özümü ciddi xəstəliyim aşkar edilməsinə baxmayaraq, doktor olanda xoşbəxt hiss etmişəm. Qeyri-səlis məntiq və qeyri-səlis çoxluqlar nəzəriyyəsi meydana gəldiyi gündən dünya alimlərinin böyük marağına səbəb olur. Elə buna görə də tez-tez bu perspektivli elm sahəsinə həsr olunmuş qalın-qalın jurnallar, kitablar çap olunur. Beynəlxalq elmi konferanslar keçirilir. Professor Lütfizadənin iştirakı və sədirliyi ilə keçirilən həmin konferanslarda dünya elminə istiqamət verən alimin məruzəsi və çıxışı böyük marağa, polemikaya səbəb olur. Biz iki inqilabın qovuşundayıq. Birincisi, informasiya inqilabıdır. Bu inqilab nəticəsində beynəlxalq kompüter şəbəkəsi, internet yaranmışdır. İkinci inqilab, intellektual sistemlərdəki inqilabdır. Həmin inqilabın nəticəsində isə intellektual robotlar, intellektuallaşdırılmış idarə etmə sistemləri, qeyri-səlis sistemlər yaradılmışdır. Relation between the world and the number. Computing with words, computing with numbers. Can you characterize the type of words which maybe by your dünya ve ədədlər. Bunlar arasında nə əlaqə görürsünüz? Mürəkkəb təbiət hadisələri və hisslər adi ədədlərdə necə əks oluna bilər? Bu məqsədlə indekslərdən istifadə olunur. İndekslər həmin göstəriciləri qiymətləndirməyə imkan verir. Mövcud vəziyyət üçün qeyri-səlis məntiq, mümkünlük nəzəriyyəsi və s. tədbiq edilir. Dünyanın tanınmış alimləri arasında son zamanlarda bilim dünyasına en fazla etkide bulunmuş en mühim alimlerden biri olarak tanıyoruz. Bilim dünyasına değişik zamanlarda katkıları bulunmuş birçok alim var. Fakat bunlar arasında Lütfizade'nin yeri çok mühim. Aristotle'ın başlattığı iki değerli mantık bilim dünyasını 2000 küsür seneden beri domine etmiş vaziyette. Lütfizade'nin görüşüyle bu baskıdan kurtulup bilim dünyasının yepyeni bir şekilde dünya hadiselerini ve olaylarını değerlendirmek imkanını buluyoruz. İki değerli mantık mesela gece ile gündüz arasındaki akşam karanlığını veya sabah aydınlığını belirtmez. Halbuki Lütfi Askerzade'nin ortaya attığı bu yeni mantık ve yeni temsil karakterizasyonu nedeniyle
biz artık dünyanın ve tabiatın çok karışık problemlerini en iyi bir şekilde temsil etmek ve o temsil